Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Ukrayna Silahlı Qüvvələri İzlim yaxınlığında əks hücuma keçib. Oxu24.com unanı istinadən xəbər verir ki, bunu Odessa Regional Hərbi Administrasiyasının operativ qərargahının nümayəndəsi Sergey Bratçuk Facebook səhifəsində yazıb. Əks hücuma keçərək mühüm ərazilərin düşmən tapdağından azad etdikləri vurgulanıb. Azadlığı müdafiə edərkən hər birimiz bütöv bir ordu kimi olmalıyıq. Ukrayna Prezidenti ofisinin Facebook səhifəsinə istinadən xəbər verir ki, bunu ölkə Prezidenti Volodymyr Zelenski martın 11-də etdiyi video müraciətdə bildirib. Layiq olduğumuz nəticəni əldə etmək, qalib gəlmək üçün öz yerimizdə əlimizdən gələn edək. Hələ neçə günə ərazilərimizi azad edəcəyimizi demək çətindir. Amma deyə bilərik ki, biz bunu edəcəyik. Çünki biz buna doğru irəliləyirik.